بسم الله الرحمن الرحیم. اليوم یئس الذین کفروا من دینکم فلا تخشوهم واخشونی. Qədir Xumma bağlı ayələrdən biri Maidə surəsinin 3-cü ayəsinin axır hissəsidir. Ki Allah-u Teala orada neçə məsələni izah eləyibdir. Biri budur ki, Qədir Xum günü kafirlər məyus oldular. Ümidləri ümidsizliğe çevrildi. Niyə? Mərhum Əllamə Təbatəbai Rizvanullah Teala aleyh buyurur ki, kafirlərin ümidi bu idi ki, Peyğəmbərlə dini ikisi bir yerdə gedəcəkdir. Peyğəmbər dünyasını dəyişəndə dini də gedəcəkdir. Şəxsə bağlıdır bu din. Ona görə gözləyirdilər o zaman ki, daha Peyğəmbər öldü, öz dillərində din də ölsün. Ayrı işlər ki, dinin qarşısında görmüşlər, nəticə verməmişdi. Axırıncı ümidləri bu idi. Qədir Xum günü bu sonuncu ümidləri də aradan getdi. Ona görə Quran buyurur, Əl-yevmə yə'isəl-ləzīnə kəfəru min dinikum. Daha bugün kafirlər ümidsizləndilər sizin dininizə nisbət və başa düşdülər ki, din Peyğəmbərin şəxsinə bağlı deyil. Qədir Xum, yəni din Allaha bağlıdır, Peyğəmbərin şəxsinə bağlı deyil. Allah da bir növ dində rəhbərlik tənzim eləyibdir, qiyamətə qədər bu din həmişə rəhbəri var. Esselamu aleykum və rəhmətullah və bərəkət.